Yaddaş seyfeleri. Yaddaş seyfeleri. Hürmetli dinleyiciler, yazıcı Yusuf Semedoğlu'nun İnce Deresi'nde Yaz Çağı hikayesini təqdim edirik. Səslendirir Respublikanın xalq artisti Roza Tahirova. Reanimasiya briqadasının rəhbəri həyətdə kölgəlikdə oturub dəsmalı ilə tərini silirdi. Kişi bərk tərləmişdi. Elə bil hamamdan çıxmışdı. Həm pörtmüşdü, həm də təngə nəfəs olmuşdu. Gör nələr çəkirlər fağırlar. Balaca işdi mi, ölü dirildəsən. Sayalar vat həyətin xəlvət yerində, taxta köşkə oxşayan tikilinin yanında dayanıb, kölgəlikdə stul üstə oturmuş kök həkimin dəsmal ilə üzünü yellədiyinə tamaşa edirdi. Özü də açıq-aşkar sezilən bir təlaşla. Çünki doğrudan balaca şey deyildi. Kənd felşeri Sayalı arvada demişdi ki, Salahovun maşında dəriyə aşmış baldızını diriltməyə gələn bu eynəkli, sifəti sac boyda, buxağı xəmir sayağı iki qat sallanıb, qıpqırmızı qızarmış kişi Bakıda bütün ölü dirildənlərin ən böyüyü idi. Gör Allah nələr eləyirsən canın. Salahov kimdi, onu bu kənddə, o biri kənddə, rayondan tutmuş Bakıya qədər tanımayan yoxdur. Heç balaca adam deyil. Amma baldızı nə tər olub, gədənin birinin maşınına oturub, bulaq üstə yemək içməyə getdikləri yerdə, aşıb düşüblər o zəhrimar dərənin dibinə, bunu kənddə, küncdə, bucaqda pıçıldaşa-pıçıldaşa danışırdılar. Çünki Salahovun baldızıdır necə olsa. Kimlə gedirmiş, o gədənin maşınına niyə oturubmuş, belə xəbərləri zurna çalıb aləmə yaymaq olmazdı. Allah özün saxla, felşerin başı batsın. Nə malqarıya yarayır, nə cəmaata. Nə yaxşı ağıllarına gəlib Bakıya zəng vurublar, bu kişini göndəriblər bura. Yoxsa yazıq qız səhərə sağ çıxmazdı. Allah özü kömək olsun onların, elə hamısının. Salahovun, onun baldızının, Bakıdan gələn həkimin, elə hamısının. Sayalar vat səhər alatoranda, əlində aftafa həyətə inəndə, başı üzərində uğultu eşitmişdi. Yuxarı baxanda görmüşdü ki, lap kəllə çarxda bir vertolyot uçur. Qonum qonşudan xəbər bilmişdi, bəs məsələ nə yerdədir. Vertolyotla gələn həkimlərmiş. Üstəlik, felçerdə demişdi ki, uşaq muşağa, gədə güdüyə baxan zarafat deyil, ölü dirildəndir. Sayalar vat həm qorxmuşdu, zarafat deyil, ölü diriltməyin özü ilə əslində baxsan bir növ şeytan əməlidir. Allaha o qədər də xoş getməz belə şeylər. Həm də sevindi. Ona görə ki, Salahovun baldızı cavanca qızdı. Deyilənə görə gözəlliyinə, boy buxununa da söz ola bilməzdi. Allaha belə cavanın ölümü də xoş gedə bilməzdi. Onsuz da bu dünya qurulandan bəri qara torpaq o qədər cavan ömrə qəsd eləyib ki, bir də Sayalar vat ona görə sevinmişdi ki, 6 aydan bəri evdə böyrü üstə düşüb qalmış, bu başı batmış felşerin ucbatından halı gündən günə xarablaşan qoca kişisinin dərdinə bir əlac eləyən olsa, ancaq Bakıdan gələn həkimlər olar. Tələm tələsik, ərzünü yuyub düz kəndin felşerxanasına yollanmışdı ki, Bakıdan gələn həkimlərdən bəlkə iynədən zaddan ala bilə.
Felçer de bayaqdan həyatın ortasında dayanıb kök həkimə baxırdı. Sayalar vat görürdü ki, Felçer həkimin bircə himinə bənddi. O öl desə öləcək, qal desə qalacaq. Sayalar vat nə həkimə yanaşmağa cürət edirdi, nə başı batmış Felçeri çağırmağa. Felçer yenə ağ şalvarını giymişdi. Yenə əynində zolaqlı yün köynək vardı. Şəhərdən bir adam gəldi mi? Raykomun, ispalkomun bir qonağı oldu mu? Felçer əhdiliyibmiş kimi həmişə ağ şalvar giyərdi. Qoluna da nəlbəki boyda bir saat taxardı. Dayanardı o adamların qulluğunda. Gözləyərdi kim ona buyruq buyuracaq. Amma sayalar vadın kişisinə bir alaş tapanmır. Camaata həbin birin bir manata satır. Digəl ki, heç əlinin yüngüllüyü də yoxdur. Heç olmasa, indi bəri baxıydı, sayalar vadı görəydi. Felçer elə bil sayalar vadın ürəyindən keçənləri eşitdi. Sola döndü. Taxtaları çürüyüb, dəlmədəşi olmuş tikilinin yanında dayanmış, sayalar vadı görəndə əvvəlcə bir qaşını dartdı. Sonra yavaşca başını buladı. Bu, o deməkdi ki, ay arvad, buralarda nə gəzirsən? Sayalar vat incim elədi, qaşını gözünü oynatdı. Həkimə baxıb, onun yenə üzü Felçer xanıya sarı olduğunu gördü. Əlini uzadıb, Felçeri yanına çağırdı. Hələ yavaşca, ay başı batmış, bəri gəlsən, dedi. Felçer də əvvəlcə həkimə baxdı. Sonra qəddini düzəldib, sayalar vada sarı yönəldi. Nə oldu ə, diriltdi mi? Sayalar vat soruşdu. Eləmi? Felçer bunu elə dedi, elə bil Salahovun baldızı doğrudan ölmüşdü və onu şəxsən özü diriltmişdi. Allah sənə çox şükür. Başına dönüm, ay Mahmud. Dərdin alım sənin. Ona deyə bizə bir hökuməti iynəsi versin. Bəlkə artıq qalmış ola. Felçerin gözləri bərəldi. Nə iynə, ay arvad? Bizim kişiyə vıraq başına dönüm. Askeri. Felçer elə pıçıldadı, elə bil ağzında qumbara partladı. Ağrın mənə gəlsin, ay Mahmud. Havayı hay istəmirik. Ayından, oyundan nə lazımdır hörmət eləyərik. Sən bir cəciyini ondan al, qalanınla işin olmasın. Sayalar vat, Felçerin üzünə elə yazıq-yazıq baxdı ki, kişi başını aşağı salmağa məcbur oldu. Vallah, abid şey arvatsan, əm heç danışdığını bilmirsən. Beləcə dayanıb, yəqin çox höcətləşəcəkdilər. Amma ayılıb gördülər ki, həkim onların yanındadır. Haçan yerindən durmuşdu, haçan onlara yaxınlaşmışdı, xəbərləri olmamışdı. Eynəyatdan diqqətlə onlara baxıb gülümsünürdü. Felçer dərhal geri çəkildi. Əlini cibindən çıxartdı. Sayalar vat tələsik şalını düzəltdi. Felçerin kirpiklərini qırpa-qırpa, mağmun-mağmun bir kənarda dayanıb, sustuğunu görəndə özü başladı. Xoş gəlmişsən, abala, deyə həkimə müraciət elədi. Allah bizim ömrümüzdən kəsib, sənin ömrünə calasın. Nə yaxşı özünü yetirdin, deyirəm. Ana, olmaya qohumusan qızın? Yox, qadan alım. Qohum deyəndə ki, elə kənd yerində hamının bir-birinə qohumluğu çatır. Bir də elə bizim hamımızın canı yoldaş Salahova qurban olsun. Həkim başını tərpətdi, sonra soruşdu. Bəs xeyir ola, ağrın ürəyimə. Bizim kişi keçən Noruzdan bəri azara düşüb. Sağ olsun Mahmudu, əlindən gələn eləyir, amma bir çarə qılanmır. Həkim Felçerə baxdı. Nədir xəstəliyi? Blastoma. Felçer özünü dartdı. Neçə yaşı var? 70-i ötüb ağrın ürəyimə. Amma bir azarı olmasaydı, polad kimi idi. Sayalar vat dedi. Yaman ağrılar olur. Səhərəcən yatanmır. Başına dönüm, ay doktor. O gətirdiyin iynələrdən bir cəciyini ver. Bıraq bizim kişiyə, savabdır. Elə o da hökumət adamıdır. Ömrünü dağda daşda keçirib, kalxoz qurub, bandit tutub.
Morfi vurursuz, həkim felçirdən soruşdu. Yazmaqdan, tələb etməkdən yorulmuşam. Heç şey vermirlər bizə, dedi felçir. Get mənim adımdan bizim qızlara de, bir iki ampul götür. Sonra sayalar vada sarı döndü. İynə vurarlar, ağrıları yatar. Narahat olma ana, hər şey düzələr, dedi və sağollaşmadan dönüb getdi. Sayalar vadın elə bil dili ağzında qurumuşdu. Haçandan haçana özünə gəlib əlini sinəsinə vurdu. Allah məni öldürsün, kişiyə heç sağ ol da demədim. Gözləri yaşardı. Başına dönüm, Mahmud, bəyindi neyniyək? Heç şey, sən gedə və mən də iynələri götürüb gəlirəm. Sayalar vat gəldiyi yolu necə geri qayıtdı, necə kəndin içindən keçib şoseyə çıxdı, səmtini kəsə salıb, necə evə gəlib çıxdı, xəbəri olmadı. Havalıydı mı, sevincək midi, özü də bilmirdi. Qaloşlu ayaqlarında qəribə bir yüngüllük vardı, daşı kəsəyi də vecin almırdı, elə gedirdi. Yolda, cığırda ona rast gələnlər sayalı arvada təəccüblə, heyrətlə baxırdılar, çiyinlərini çəkirdilər. Amma bir şey anlamırdılar. Hardan biləydilər ki, arvadın qəlbinə dolmuş ümidlər onu belə dəyişdirib tanınmaz edən, qırışmış çöhrəsinə bütün dünyanın təbəssümünü çöktürən, bircə ürəyi yerində durmurdu. Elə döyünürdü, elə döyünürdü, deyirdin indicə ağzından çıxacaq. Allah özün saxla, Allah özün saxla, məni salamat evə çatdır. Sağ salamat evə gəlib çatdı. Balaca pilləkənləri qalxıb, eyvanda qaloşlarını çıxartdı və otağa girdi. Kişi yenə zarıyırdı. Sol böyrü üstə uzanıb, qolunu çarpayıdan sallamışdı. Sayalar və kişisinin fərə boğazı kimi nazik biləyini görəndə lap kövrəldi. Çarpayının yanında çömbəldi. Çərkəs, ay çərkəs, karhadı öləmaz. Niyə bağırırsan? Ərinin ötkəm, qalın səsini eşidəndə sevindi. Kişinin bircə səsi dəyişməmişdi. Ayə, Bakıdan gələn doktorla danışdım. Dedi, sağaldacaq səni. O başı batmış Mahmuda iynə verdi. Salahovun baldızına vurduğundan. İndicə gələcək Mahmud. Doktor dedi, iynəni vuran kimi kişinin duracaq. Tanıdı mı məni az? Tanıdı da sözdü mü? Adını çəkən kimi dedi, incəli çərkəzi tanımayan var mı? Dedi, İndiyəcən Bakıda bilməyiblər yəqin, yoxsa çoxdan göndərərdilər məni bura. Ayə, ölü dirildirlər. Sənin nazarın nədir ki? Hörmətli dinləyicilər, yazıcı Yusif Səmədoğlunun İncə Dərəsində Yaz Çağı hekayəsini dinlədiniz. Səsləndirdi Respublikanın xalq artisti Roza Tağıyeva.